Salam dostlar. Hoş gördük her birinizi. Dünen ürün qırağından yığdığımız tonlarıdır. Bugün bundan həm nardaşa, həm də təbii nasıl qazı verir. İnşallah ki, yaxşı alınır. Dostlar, əvvəlcədən hər birinizə təşəkkür edirəm. Bütün rəylərdə yazırsınız. Hər kəs babadan narahatdır. Mən sizə dəfələrlə qeyd elədim ki, baba işləyir. Ona görə çəkilişlərdə olmur. Günorta 12-də gedir. Axşam haradasa 9-10-a gəlir. Bugün babanın bir saatlıq evdə işi var. Qalıbdır, hələ işə getməyib. Baba buradadır. Bugün biz üçün çay dəmləyir. Çox sağ olsun. Əziz, məni və mənim gəlinimin izləyiciləri, mən sizdən o qədər razıyam ki, siz məni axtarıbsınız, mən üçün narahat olubsunuz. İndi bugün təzadifdən elə yarandı ki, mən uşaqlara çay qaynadası oldum. Sağ olun ki, mən axta maraqlanmışsınız. İndi bizim işimiz biraz gec olduğuna görə evdə dayanmışam. Bugün sizinlə görüşmək bana nəsib oldu. Sağ olun. Sizə minnətdarım. Like verməyi unutmayın. Qaynadı mısın onu? Hə, qaynadı, dəmlədim, çay çək. Dostlar, baba çay qaynatdı, getdi. Çox təəssüf zəng elədilər, getməli idi, getdi. Çay qaynayıb, başımızlara qarşı. Gəlin yürgə. Biz istəkən ciyərlərinə sağlıq, get. Ondan bir olsun. Olur.
çok olacak. Az biraz narşata böyle çok oluyor değil mi? Çok. Demek narı sıxdıq dənəsini. Hası ki cəzəyə çıxdı, həmən cəzəyə su töktüm, bir damcı pörtlətdim. Baxın nə boyda. Artıq suya çıxdı yenə. İndi bunu nardaşa üçün hazırlayıram. Nar soğu üçün də bir dənə böyük belə tülü 4 yerə qatlayıram. Hətta bir 5-6 yerə qatladım. Qoyuruq süzgəncin içinə. Buradan süzəcək ki, tam dibinin kilkəsi buna çöksün. Yerdə qalanını da yarı böləcəm. Demək, yarısını soq eləyirəm, yarısını nardaş eləyirəm. Təkrar bir də süzürəm. Demek bu nar soku üçündür. Bunu da nardaş eləyirik. Nardaşıya süzmürük. İndi bunu qoyuruq ta ki qatılaşıb. Qatı bəhməz halı alana qədər qaynasın. İkisini də qoyaq qaynasın. Nardaşımız artık kaynara düşüb, kaynır, hatta artık katlaşmaya doğru gelir. Nar sokumuzda demek ki kaynır, üzüne belə kəf yığılır. Bu kəfi ehmalca yığırıq, üzünü tam təmiz yığırıq.
bankalarımız da isti olmalıdır ki saklanmasın. Qapaqlarımızı belə qaynaq suya salıb yenisdirəcəyik. Ağzını həmən də isti bağlayırıq. Tət çeviririk ki, qapaq isti tutsun, qapaq kifləşsin. Artıq qaşığımız da hazırdır. Buna da yeni tuz tökürük, damaq tadına uyğun. Yenə bir 10 dəqiqə duzla qaynasın. Artıq bankalara dolduraq. Dostlar, nar sokumla nardaşam hazırdır. Nardaşı hazırlamışken dedik yanında da balık olsun. Bugün sazan balığın kebabını hazırlayırıq. Balık için, kebab için bize lazımdır. Balık kebab için duruyaq. Bizim tarlanın biber pastası, acılı biber pastası, qara istiyod, kırmızı paprika, bir de tuz. Rəngine baxın, necə gözəl şəffaf rəngi var. Yəni evdə hazırlanan biber pastasından olmaz. Belə mağazadan aldığımız bizim tarlanın çox gözəl balıqda, toyuq kebabında çox gözəl rəngi olur kebab edəndə.
balığımızı, tərkəmizi yuduq, təmizlədik. Böylece koyuyorum. Biraz da kartof kebabı eləyelim dostlar. Balığın yanında, öz sosunda. Çok güzel dadlı olur.
Anke buradayım. Hoşladın mı iyi gün? Dadına baxın. Əsl havasıdır, balıq havasıdır. Gözəldir. Özümüzün də təbii hazırladığımız qardaşa. Kartofla eyni kepçüklə də yiyirsən, elə bir şeydir. Kartoftu. Bismillah. Çok güzel bir şey. Elin kardeşe tökün, onunla güzel dalır. Thank you.
aynı mısın adı? Bulkumuz üçün, bulkun xəmiri üçün nə lazımdır? 2 stəkan süd, 1 stəkan yarım qaynar su. Əgər südünüz yoxdursa, bunun hamısını ayrı su ilə eləmək olar. On qram quru maya tökürük südün üzərinə. Bir dolu xörək qaşığı şəkər tozu, bir çimdik də duz tökürük, birinci mayamızı aktivləşdirək. Bir bütöv yumurta, bir yumurta anağı sarısını üzər üçün ayırıram. Bir stəkandan 2 barmaq aşağı duruyaq. Bir stəkan şəkər tozu. Apardığı qədər oldu, amma yenə stəkanın ölçüyü mən sizə qeyd edeyim. Hələlik 7 stəkan tökdüm. Bir paçka da vanilin. Bismillah.
3 stəkan da əlavə elədim, 10 stəkan yoğuraq. Çox da bərk yox, biraz yumuşaq, ələ yapışan xəmir lazımdır. Sonra demək 2 stəkan da əlavə elədim, 12 stəkan, cəmi 10 istifadə olundu. Xəmiri belə toparlayandan sonra 75 qram kərə yağını ev temperaturunda yumuşaldıb, xəmirin üzərindən töküb, xəmiri tam yoğuruq. Artıq xəmirimiz yetişib, xəmir ki belə qabdan qopur, onu da artıq bilirik ki, xəmir yetişibdir, baxın, qabdan qopur. Üzərinə örtürük, təxmini 30-40 dəqiqə mayalanacaq. Dostlar, demək lülə kebab üçün nə lazımdır? Dana ətinin, baxın, belə boş hissəsi lazımdır. Hansı ki, can ətindən edirik, onda lülə kebab açılır. Xanımlar sual verir, niyə lülə kebab çox açılır? Çünki lülə kebabın əti mütləq, demək, dananın belə boş hissəsi deyirlər, ətin boş hissəsi. Bax, belə hissələri, yerləri olur. Ondan istifadə edirik. Quyruq, toyuğun da demək, bu dibi lazımdır, sümüklə ayıracağım. Budun özü, bir də filesi lazımdır. Hərəsindən hamısını az-az qatacağım. Tərəvəzlərdən də lazımdır qırmızı soğan, göyərtilərdən kəröz, əstağfurullah, cəfəri, rəhli bibarlar, duz, istiyod, bir də belə acı bibar. Dostlar, bu bibarların hamısını mən soyucuda yaydan saxlamışam. Bunlardan istifadə edəcəm. Qoy, doğru mələ sən dök. Doğru hal edəm. Gəl, piş. Piş. Gəlin, birini sizin payını verim, bura gəlin. Bax, nesin nə, həm, balaların nə? Gəl. Piş. Gəl, həm, piş, elə, gəl. Piş. Majör vermirik, balası da yesin. Piş. Al. Al, saat çatmadı, göt. Götürün, diksin, göz saat çatmadı. Onu görmür, orada da. Tumladım oraya mı diksin, git ye. Korkur ya bu. O bizi fel oldu, götürdü, götüremedi. Ahır gördü, götürdü payını. Ana var mı, acaba bir mi? Kalanız bir yer. Al.
Yoxsa demək 1 kilo toyuğun budunla bu dibi bir yerdə, bir də döşət idi. 300 qram da quyruqdu, 600 qram da ətdi. Yox, Hasan, yumuşaqdır, yine tez. Yaxşı olar, bəst. Onu da elə biraz da tərəvəzlə döyəcək. Bir də döyəcək bunu? Hə, tərəvəz, hamısını bir yerə qatandan sonra tərəvəzləri qatıb döyəcək. Yarım dəstədə zəfər vururam. Yenidən bütün tərəvəzlərlə bərabər əti də, toyuq ətini hamısını bir yerdə yaxşıca yeni döyüb bir-birinə qarışdırırıq. Yoxsa əgər belə kötükdə döymə ehtimalınız, yəni şəraitiniz yoxdursa, ət maşınında keçirə bilərsiniz, amma iki dəfə keçirin. Əti yaxşı iki dəfə kesirin, sonra tərəvəzləri doğrayıcıda doğrayıb, yenidən belə qoyub, bir-iki dəfə bıçaqla belə döyün, sonra yoğurmağa başlayın.
sonra düzdür, zulümlüdür belə etmək, amma belə dalga olur. Çünki hansı ki, ət maşınına yani dəymir, belə daha dadlı olur. Düzdür, biraz zulümlüdür, adamın qolunu ağırdır, amma əsr düyümü kebab hazırlamaq istəsəniz, kötük deyilin. Artık döydüyümüz bəsdir, indi duzunu istiyordun o. Bura, yaxşı da yoğurmalıyıq. Acı biber doğramıştım, biraz qara istiyordun az vuracağım. Ətimiz hazırdır. Əlimizi belə tez-tez qaynar suya batırıq. İstədiyimiz ölçüdə götürüb yenə əlimizlə biraz belə atıb tuturuq ki, daha da bərkisin. Bismillah. Sonra biraz da kartof kebab edirəm. Evde hazır sosumuz vardı. Sarımsaqdır. Qırmızı biber tomatıdır. Duz istiyoruz. Sarı kök bir de duruyor. Kartofu da yenə soğutma biraz pişirdik ki. Yani çiğ olanda yaxşı pişmir. Soğutma keyliysen biraz onda daha güzel pişir. Hazıranlardan koyun. Hala da şiş kaldı mı görün? Yok. Demirleri de koyun. Hası ya, hazır olanlar hası. İki özü burada dağılık sonra. Pişenlerden bir.
içeri götürüp satıp. Olmuş olsun. Teşekkür ederim. Yeter değil mi? Daha da dozun yeterdir. Okey. Ben özümü döner lazım. Herliye dedim hayatım. Evde olan kağıtlarınızı ben hoşlandım. Tike kebabıyla bastırma. Bir de kartonu. Demek böyle forma verdikten sonra yine ev temperatüründe yumuşaldığımız kereyağdan hevesini azalt böyle. İsleyen azı boyuyuk. İkinci gündən də yaydıq. Bunu da bir başqa formaya edirəm. Mən istifadə elədiyim cim çiyələk cimidir. Hərəsindən bir iki forma göstərim. Sonra qalanlarını tez-tez edim ki, çöl artıq soyudu həyat. Gedik, hazırlayıq, çəldir, tez-tez bişirik.
Arkadaşlar, bulkunu 4-5 form elədim. Həm uşaqlar ki sevir, formal olsun. Yenə üzərini streç çəkək. 30 dəqiqə belə mayalansın. 30-20 dəqiqə nə qədər mayalanmağına baxır. Üzər üçündə ayırdığım yumurta sarısına 1-2 xörək qaşığı süt qatdım. Yoxsa bulkumuz belə pişib çıxandan sonra üzərini biraz kərə yağından belə yağlayırıq. Həm üzü parlaq olur, həm də yumuşaq olur. Bir dənə çay dəsmalı örtəcəm. Qəşək gözəl çıxıb əllərinə sağlar. Qəşək. Xoş olsun. Çıxan bu kimi. Sən burada hansı qaldı? Çiyələr. Çiyələr. Qoydan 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 qoyd